Bir dakika. Sakit ol. Şef, mənə eşit. Sen Hansa... Ben de yalvarırım şef. Sen kimsin? Hansa hakkını mənimle de eti analiz yaparırsan. Sen kimsin? Yalvarırım. Yalvarırım. Bu uşağı haqda eləmişsin sen. Vaxtında yanımda olardın. Vaxtında deysen ben de yanımda olardım. Olmayardım. Anlatmazdım ben. Niye himayelerden? Sen yanında ol. Şey o da geldi. Şahsen onu da istiyorum. Yo, o da gelmedi. O da gelmedi. Sakitler. Sakitler. Geç geç. Ben hayatımı mahvederim. Sen bilmediğin şeyler çok kötü. Ata təzyiq göstərir. Bəli, bəli, bəli. Ata burada psixoloji təzyiq göstərir ona və o da deyir mənim. Tamaşaçılar da daxil olsun. Xoş gedən Baxşəliyevanın Instagram hesabına fikirlərinizi yazın. Uşaq kimdə qalmalıdır? Fikrətdə yoxsa? Bugün bu uşağın taleyi həll olunur. Sizin fikriniz də önəmlidir. Xoş gedən Baxşəliyevanın Instagram hesabında yazın. Buyur. Bəli, atası burada açıq-aşkar psixoloji təzyiq göstərirdi. Və Məryəm də deyir ki, görürsünüz, bax, mən bu əziyyətləri çəkirəm, amma heç kimin xəbəri yoxdur. Və sakit-sakit, amma kifayət qədər belə ciddi səylə, hətta mən deyərdim ki, hardasa bir şantaj deyilirdi. Niyə çıxırsa, niyə problemimiz? Niyə? Niyə? Qızına sahib çıxmamışdın. O vaxtı. Oğlunu tutmuşdun. İndi nə istəyirsən? Elə sizin kimi valideynlər uşaqlarına bəli. Sahib çıxmadığı üçün Məryəm kimilər bu taleni bəli, yaşayır. Bəli, düzdür. Valideynlər qızlarına sahib çıxmalıdır. Övladlarına sahib çıxmalıdır. Həyatda kimdir səhvsiz? Kim? Çox üzr istəyirəm. Səs tonum qalxdı. Üzr istəyirəm hər kəsə. Kimdir səhvsiz? Sizə sual edirəm. Ay ekran karşısında oturan, ay burada oturanlar, hiç mi hayatta səhviniz olmadı? Səhv olduysa elinden tutup kaldıracaksan, onu tutup kaldıran da birinci növbədə evin içidir, atadır, anadır, kardeştir, bacıdır, qohum əqrabadır. Kim? Ne oldu? Ne oldu bu kısar? Dur. Ay, bilirsiniz Xoşqədəm xanım, tam doğru deyirsiniz. Aslında insan haklı olanda bütün dünya onun yanında olur. Bence de, bence de. Sen ağlama Meryem. Atası o da iyi gelir. Sen ağlama Meryem, sen ağlama. Bir durup çıkıp bir daha evleneceğim. Ne var burada? Ne deyirəm be gel. Onun bura gəlib çıxmağına səbəb elə sizsiz. Evə gedəndə problemlər həll olunacaq. Siz onun yanında olsaydınız, bir ata kimi dəstək olsaydınız, o bu vəziyyətə gəlib çıxmazdı. Elmir bəy, özür istəyirəm, vaxtı ilə atasını qəbul eləmədi bu xanım. İki il bundan qabaq verilişdə də var, çəkilişdə də var ki, mən atamla getmirəm. Çıxıb bir daha evləyəcəm.